Cəlilabadda tarlaya fəhlə aparan mikroavtobus qəza törədib. Nəticədə biri uşaq olmaqla 8 nəfər yanıq xəsarətləri alaraq xəstəxanaya yerləşdirilib. Hadisə bugün səhər saatlarında Cəlilabad rayonunun Məlik Qasımlı kəndində qeydə alınıb. Belə ki, səhər fəhlələri sahəni alaq otlarından təmizləmək üçün aparan mikroavtobus texniki nasazlıq ucbatından təpəlik ərazidə idarə etməni itirərək yolun kənarına aşıb. Bu zaman fəhlələrin xüsusi qablarda özləri üçün apardıqları qaynar çay üstlərinə dağılıb. Nəticədə 16 yaşlı Nəzrin Qəhrəmanova, 48 yaşlı Xuraman Abuşova, 27 yaşlı Tünzalə Fərəcova, 38 yaşlı Könül Mirzəyeva, 21 yaşlı Mələk Rəhimova, 25 yaşlı Rəvanə Abbasova, 29 yaşlı Elnara Əhmədova, 29 yaşlı Ülkər Mahmudova müxtəlif dərəcəli yanıq xəsarətləri ilə Cəlilabad rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Xəsarət alanlar Cəlilabadın Adnalı, Şiləvəngə, Əli Qasımlı kənd sakinləridir. Faktla bağlı araşdırma aparılır.